Hörmətli nəzər, qeyd etdiyimiz kimi bugün 2 iyul Beynəlxalq İdman Jurnalistləri günüdür və Gəlsəri proqramının qonaq otağında həmkarımız Rəşad Rafiqoğlu bizimlə birlikdədir. Sabahın xeyir olsun, Rəşad. Sabahınız xeyir olsun. Təbrik edirəm Beynəlxalq İdman Jurnalistləri günü münasibəti ilə və Azərbaycan İdman mətbuatında yetərincə söz sahibi olan insanlardan da biridirsənsən və təbii ki, bu işdə İdman Azərbaycan kanalının, Azərbaycan televiziyasının rolunu da danmaq olmaz. Mən səni də təbrik edirəm. Sən bizim həmkarlarımızdan bilirsən, doğrudan da həm fəaliyyətində, həm radiomuzdakı fəaliyyətində çox uğurlu qiymətləndirirəm və gələcəkdə uğurlar arzulayıram. Minnətdaram. Və eyni zamanda Azərbaycanın bütün idman jurnalistlərini, bütün həmkarlarımızı Beynəlxalq İdman Jurnalistikası günü münasibətilə təbrik etmək istəyirəm. Belə bir günün, Beynəlxalq İdman Jurnalistləri gününün məhz Avropa oyunlarını vaxtına, Avropa oyunları düzdür başa çatsa da biz təbii ki, hələ neçə illər bu Avropa oyunlarının təəssüratları ilə yaşayacağıq və çox xoş bir aldı. Çünki Avropa oyunları artıq Azərbaycanın bir idman ölkəsi kimi bundan öncə etdiklərinin sanki bir pik nöqtəsi oldu və Azərbaycanın qüdrətini bir daha bütün dünyaya nümayiş etdirdi. Azərbaycan bir idman ölkəsi kimi imicini daha da yaxşılaşdırdı və biz sübut etdik ki, bundan öncə mötəbər yarışları, dünya və Avropa çempionatlarını necə gözəl keçirmişdiksə, indi artıq Olimpiya oyunları səviyyəsində bir yarışı keçirdik. Hətta bu Olimpiya standartlarından da yüksək səviyyədə bu yarışı təşkil etdik. Ona görə də bu eyni zamanda elə beynəlxalq idman jurnalistikası üçün də əhəmiyyətli olmalıdır. Çünki oyunlar zamanı həm AIPS-in üzvü olan ölkələrdən olan media nümayəndələri, yəni Beynəlxalq İdman Jurnalistləri Assosiasiyasının üzvü olan idman jurnalistləri, eyni zamanda digər media əhli də, yəni idman mətbuatı olmayan, idmandan yazmayan qeyri-idman jurnalistləri də gəlmişdi kifayət qədər. 1500-dən artıq media nümayəndəsi Bakı Avropa oyunlarını işıqlandırdı və inanın ki, onların hər birinin hazırladığı istər qəzet materialı olsun, istər video material, televiziya reportajı olsun, istər radio reportajı olsun, hər biri ölkəmiz haqqında ancaq yüksək təəssüratlar yazılıb. Bu, təbii ki, belə olmalıydı. Çünki Avropa oyunları üçün həm idmançılar üçün yaradılan şərait, həm oyunların keçirildiyi məkanlar, möhtəşəm idman kompleksləri, eyni zamanda Azərbaycan xalqının qonaqpərvərliyi və üstəlik də Avropa oyunları zamanı jurnalistlər üçün yaradılmış şərait. Çünki indiyənə qədər bu dəfələrlə qeyd olunub, heç bir Olimpiya oyunlarında olmayıb ki, jurnalistlər üçün ayrıca media kəndi olsun. Bu artıq yüksək bir standartdır. Jurnalistlər üçün ayrıca media kəndində binalar ayrılmışdır. Onlar orada qalır, orada qidalanır və eyni zamanda onların oyunlardan reportaj hazırlamaları üçün hər cür şərait yaradılır. Bu eyni zamanda jurnalistlərə olan diqqət bəli, və onların peşəsinə olan hörmətdən bəli, gəlir. Bəli, bu dünyada Azərbaycanın əm idmançıları olduğu kimi jurnalistlərə, media əhlinə yaradılan şərait onlara olan diqqətdən, onların peşəsinə olan hörmətdən xəbər verir. Bugün idman jurnalistikası günüdür, beynəlxalq idman jurnalistikası günü və Azərbaycan idman jurnalistikası sahəsində kifayət qədər insanlar fəaliyyət göstərirlər. Ümumiyyətlə, idman mediasında olan biri kimi hal-hazırda Azərbaycan idman nümayəndələrinin, mətbuat nümayəndələrinin fəaliyyətini necə dəyərləndirirsən? Təbii ki, fikrimcə, əvvəlki illərlə müqayisədə bir çox dəyişikliklər olub. Yəni, 12 il, 13 il bundan öncə Azərbaycanda bu qədər idman saytı, bu qədər idman mətbuatı, bu qədər qəzet və televiziya kanalları fəaliyyət göstərmirdi. Bu qədər informasiya agentliyi fəaliyyət göstərmirdi və o vaxt biz idman mətbuatında çalışanda bizim üçün çox çətin idi. Çünki bir informasiyanı əldə etmək üçün kifayət qədər telefon zəngi etməli olurdun və yaxud öz əlaqələrindən istifadə etməli olurdun və bir informasiyanın ərsəyə gətirilməsi üçün, yəni o beynəlxalq aləmdə bu newsmakerlik adlanır, bir xəbərin ərsəyə gətirilməsi üçün çəkilən əziyyət çətin idi. Ancaq hal-hazırda artıq bilirsiniz ki, təbii ki, ölkəmizin son illərdə sürətli inkişafı bu istər-istəməz mediyaya da öz təsirini göstərib, Azərbaycanın sürətli inkişafı ilə Azərbaycanda mediyada, ümumilikdə jurnalistikada inkişaf edir. Təbii ki, yeni televiziya kanalları açılıb, xüsusilə qeyd etmək istəyirəm ki, çoxlu sayda elektron kütləvi informasiya vasitələri sayəsində böyük inkişaf olub, yəni çoxlu sayda sayt, informasiya agentliyi yaradılıb və artıq əvvəlki illərdəki kimi o həmin o informasiyanın əldə olunması xəbər kasadlığı yoxdur. Çünki amma Rəşad, bir məqama toxunaq ki, hal-hazırda düzdür, informasiya portalları, idman jurnalistlərinin də sayı kifayət qədər çoxdur. Sadəcə olaraq hal-hazırda Azərbaycanda fəaliyyət göstərən idman jurnalistlərinin, hansı ki, onlar həqiqətən Azərbaycan idman mediasında öz sözlərini deyən insanlardır. Onların hamısının əvvəli qəzet mediasından gəlib, sırf yazmaqdan gəlib. Amma bu gün idman mediasında çox təəssüf ki, yazı yazmaq qabiliyyəti az olan insanlar var. Yəni, bəli, təəssüflər olsun ki, belədir. Yəni belə hallarda var. Çünki yenə də qeyd etdim, bu
bəlkə də başqalarına rahat görünə bilər. Ümumiyyətlə jurnalistika asan peşə sahəsi deyil. Bilirsiniz ki, artıq Azərbaycanda ali təhsil sistemində jurnalistikaya qabiliyyət imtahanları keçirilməyə başladı. Bu çox doğru bir addımdır. Çünki əvvəllər də hələ Sovet İttifaqı dövründə jurnalistika peşəsinə hörmət başqa idi. Yəni münasibət başqa idi və burada jurnalistika fakültəsinə qəbul olunmaq üçün ən azından yazı yazmaq qabiliyyəti tələb olunurdu. Yəni orada məqalələr yazılırdı, təqdim olunurdu. İnsanlar xüsusi müsabiqədən keçərək bu fakültəyə qəbul edilirdilər. Hesab edirəm ki, jurnalistika fakültəsinə qabiliyyət imtahanı ilə qəbul keçirilməsi çox düzgün bir addımdır və bu sahəni istəyənlərin, bu sahəyə qabiliyyəti, bacarığı olan insanların məhz bu fakültədə oxumasına şərait yaradacaq. O ki qaldı sizin dediyiniz məsələyə, təbii ki bu belədir. Çünki jurnalistikanı asan sənət hesab edənlər çoxalıb doğrudan da son vaxtlar. Bu təkcə idman sahəsində deyil, fikrimcə jurnalistikanın digər sahələrində, yəni digər mövzulardan da yazan jurnalistikamızda belədir. Ən azından yeni-yeni yaradılan saytlar, qəzetlər, jurnallar, informasiya agentlikləri, yəni bunu deməyə əsas verir. Düzdür, siz qeyd etdiniz ki, biraz həddindən artıq çoxdur bu sahəyə yazı bacarığı olmayan insanların da gəlməsi. Ancaq fikrimcə bu sahənin inkişaf etməsi və bu sahəyə yeni-yeni peşəkarların gəlməsi, həmin o qeyri peşəkarların özlərinin bu sahədən çıxıb getməsini, yaxşıların o ələnib seçilməsi, pislərin isə bu sahəyə yaramayanların isə yavaş-yavaş özlərinin bu sahədən çıxıb getməsi ilə nəticələnəcək. Ümumilikdə isə mən hesab edirəm ki, düzdür, Azərbaycan idman jurnalistikası hal-hazırda deyərdim ki, inkişaf mərhələsinə hələ doğru gedir. Yəni o sahədə kimi, yəni digər ölkələrlə müqayisə etsək, tutaq ki, Rusiya kimi ölkə ilə müqayisə etsək, hələ ki bu sahədə biz bir qədər geri qalırıq. Yəni analiz etmə bacarığı. Burada təkcə informasiyanın verilməsindən söhbət getmir. Yəni idman sırf peşəkar bir sahə olduğu üçün burada tək informasiyanın verilməsi yox. Digər tutaq ki, Rusiyada olduğu kimi İdman növləri haqqında xüsusi analiz yazıların çoxalsın, publisistik mövzuda hər hansı bir idmançı haqqında tutaq ki, bir o çeklərin yazılması çoxalsın və eləcə də televiziya reportajlarında, televiziya sahəsində də xüsusi bir xüsusi reportajların idman sahəsində sayı çoxalsın. İstər-istəməz yavaş-yavaş həmin inkişaf bizdə də çox tez olacaq və sürətlənəcək. Rəşad, sonda təşəkkürümü bildirirəm gəldiyin üçün. Təbrik edirəm Beynəlxalq İdman Jurnalistləri Günü münasibəti ilə həm sənə, həm də bütün həmkarlarımızı və bugün Azərbaycanlı idman jurnalistlərinin işi bir balaca çox olacaq. Çünki Avropa Liqasında 3 komandamız mübarizəyə qoşulur, komandalarımıza da uğur arzulayırıq və sonda söyləmək istədiklərini və söhbətimizi qonaq otağında yekunlaşdıraq. Bəli, mən bir məqama qeyd etmək istəyirdim, bir qədər öncə unutdum. Səhv etmirəmsə, ötən il və yaxud da əvvəlki il, yəqin ki, sizin də yadınızda olar, bəlkə də iştirak da etmisiniz. Dünya İdman Jurnalistləri Assosiasiyasının AIPS-in Azərbaycanda böyük bir kongresi keçirildi. Bəli. Bu doğrudan da çox böyük bir tədbir idi. Çünki AIPS bilirsiniz ki, bütün dünyada idman jurnalistikasını belə deyək, nəzarətdə saxlayan, idman jurnalistlərini birləşdirən bir ümumi bir təşkilatdır və həmin təşkilatın kongresinin Azərbaycanda keçirilməsi çox böyük bir tədbir idi və mənə elə gəlir ki, bu AIPS-in Beynəlxalq İdman Jurnalistləri Assosiasiyasının kongresinin Azərbaycanda təşkil olunması bu birinci növbədə Azərbaycanın bir ölkə kimi idmana böyük diqqət və qayğı ayırması və Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin, Milli Olimpiya Komitəsinin prezidenti cənab İlham Əliyevin idmana, idman sahəsinə olan diqqət və qayğısının göstəricisidir. Təbii ki, bu diqqət və qayğını biz jurnalistlər də hiss edirik və idmana olan diqqət qayğı idmanın inkişaf etməsi, idman jurnalistikasının da inkişaf etməsinin göstəricisidir və məhz bu tədbirin də Azərbaycanda yüksək səviyyədə təşkil olunması, həmin o AIPS-in üzvü olan jurnalistlərin özlərinin bilavasitə onlar gəldilər ölkəmizdəki o inkişafı gördülər. İstər digər sahələrdəki inkişafı, istərsə də jurnalistlər üçün yaradılan inkişafı, televiziya kanallarını gəzdilər, şəxsən Azərbaycan televiziyasında oldular, İdman Azərbaycan kanalının fəaliyyəti ilə maraqlandılar və idman mediası sayəsində də Azərbaycanın inkişafını gördülər. Bu möhtəşəm idman komplekslərini, Avropa oyunlarına hazırlıqla da maraqlanmışdılar, idman tədbirlərinin keçirilməsində iştirak etdilər. Onlar özü də şahidi oldular ki, Azərbaycan bütün sahələrdə olduğu kimi idman sahəsində də necə güclü bir ölkəyə çevrilib və sizin də sözünüzə qüvvət, fürsətdən istifadə edib mən də bütün idman jurnalistlərini, həmkarlarımızı, idman mediasında olan bütün işçiləri vəzifəsindən asılı olmayaraq hamısını təbrik edirəm. Onlara yeni-yeni uğurlar arzulayıram və qeyd etdiniz, 3 klubumuzun iştirak etdiyini bildirdiniz. Bu təbii ki, Neftçi, Qəbələ və Interdir və fürsətdən istifadə edib bugünkü qarşılaşmalarda da mən klublarımıza
uğurlar arzulayıram. Onlardan təbii ki biz yeni qələbələr gözləyirik. İnşallah. Təşəkkür edirəm. Bir daha minnətdaram. Hörmətli nəzər xatırladım ki, studiyamızın qonağı İdman Azərbaycan kanalının şərhçisi Rəşad Rafiqoğlu idi və bu gün Beynəlxalq İdman Jurnalistləri günüdür. Mən də İdman Azərbaycan kanalı, Azərbaycan televiziyası və Azərbaycan radiosunun İdman bölümündə az da olsa bu peşəkarlardan nələrsə öyrəndiyimə görə həqiqətən sevinirəm və onlarla birlikdə çalışmaqdan böyük bir şərəf duyuram. Bir daha idman sahəsində fəaliyyət göstərən bütün jurnalistləri peşə bayramları, Beynəlxalq İdman Jurnalistləri günü münasibətilə təbrik edirik.